Sahibləndirilmiş it ailənin yeganə körpəsini beşikdə parçalayıb. Xaski cinsindən olan it gecə uşaq yatan yerdə ona hücum edib. ABŞ-ın Tennessee ştatında yaşayan Mark və Chloe Mansurun ilk və yeganə körpəsi olan 6 həftəli Ezra Mansurun faciəvi hekayəsi hər kəsi heyrətə gətirib. Evdə it saxlayanlar, xüsusilə də xaski cinsi olan ailələr bu xəbərdən sarsılıb. Sosial şəbəkədə viral olan bu xəbərdə bəzi heyvansevərlər ailə üzvlərinin iti qəzəbləndirəcək qədər pis davrandığını da iddia edərək, hadisədə iti yox, körpənin valideynlərini günahlandırıb. Bəs siz evinizdə it saxlayırsınızmı? Onun hər hansısa bir davranışında aqressiya görmüsünüzmü?